Bela, bir daha akşamınız hayır olsun. Your entire screen. Ekranımı paylaşıram. Ve budur ekran. Görüntü var mı? Ben Süper. ben Muhteşemsiniz. Bugünün programı Okay. hakkında teşekkür. Bugünün programı hakkında kısa malumat vereyim. Videonu sonradan izleyenler de bunu bilsinler. Bugün deməli sinif sorusu olmayacak. Vaxta aparan məsələləri təxirə saldıq. Bugün müəllimə olan suallarınızı yazacaqsınız. Kimyanın ilk anlayışları video 2 ilə bağlı. Ondan sonradakı bizim 4 tane oyunumuz var. Her hepsinin içinde deməli 5 tane sual olmaqla bu oyunlarımızı oynayacaq. Ve sonra da en sonunda size sürpriz bir şeyler var. Onu diyeceğim. Ama ilk önce gelin, deməli xırda bir değişiklikten size haber verim. Evvel belə idi ki, müəllimə sual verir, şeyde eləyirdik, mentimetrede. Niye mentimetrede eləyirdik? Çünkü çeviş başa gelirdi. Ama onun bir dənə dezavantajı var idi uşaqlar. Dezavantaj da o idi ki, sizin yazdığınız suallar itib gedirdi. Mən de bu problemi həll etmək üçün size indi başka bir yerden link atacağım. Orada yazacağınız deməli suallar ise kalacak burada. Deyə bilərsiniz ki, müəllim bizim suallarımızı neyinir? Yəni, neyinə lazımdır müəllimin bizim suallar? Sizin suallarınız mənə ona görə lazımdır ki, bu suallar əsasında sonradan mən kurslarda təkmilləşdirmə apara bilim. Misal üçün, hər dəfə yeni video çax yığanda və ya nəsə yeni bir fəaliyyət icra eləyəndə açıb bura baxım. Burada yazaq müəllimə sual ver. Müəllimə sual ver. Baxın, müəllimə sual veri attım. Deməli, oradan girəndə gələcəksiniz bura. Bir dəqiqə bitirim, sualları alacağım. Buradan girəndə gələcəksiniz bura. Burada belə bir səhifə görəcəksiniz. Burada zəhmət olmasa adınızı, soyadınızı düz yazın. Play game yazmayın adınızı, xahiş edirəm. Sonra bilim sual kimdəndir. Sonra da nə qədər sualınız var ki, müəllimə verməli. Sırayla burada düzürsünüz. Bana misal üçün, mən burada bir nümunə atmışam. Birinci sualım budur ki, sonra da başa düşmədim ki, aydın olmayan bir şey var ki, niyə? Her şey aydındır, lakin bir məqam, belə-belə suallarınızı sıralayırsınız. Və o suallar düşür bura, sonra da mən onlara bir-bir cavab verirəm. Və mentimetrdən fərqli olaraq suallar itmir. Yəni, misal üçün, aylar sonra, illər sonra da girib bura baxsaq, sizin yazdığınız suallar burada qalacaq. Fikrim çatdı mı? İndi buyurun, sualları eşidim. Hə, buyurun. İndi deyin. Yoxdur sualınız. Hə, onda buyurun, müəllimə sual ver bölməsini işləyək uşaqlar. Yazaq müəllimə olan suallarımızı video 2 ilə bağlı. Kimyanın ilk anlayışları, dərs 2 ilə bağlı olan suallarınızı Müəllim, işləyək. harada Linki attım, bax. Chat bölməsinə bir dənə keç. Orada atmışam, müəllimə sual ver. Fikir ver ora. giririk? Tapdın mı? Bəli, mən tapdım. Hala. Bir daha. Müəllim, Buyurun. ancaq kimyanın ilk anlayışları ikincisine aitdir, ikinci hissəsinə ona ait sual verəcəyik. Bak yine deyirəm, müəllimə sual ver bölməsində limit yoxdur. Ümumiyyətlə oxuyarkən, izləyərkən nə problemləriniz olubsa, hamısını yaza bilərsiniz. Orada mən sizə tələb qoymuram ki, mütləq bu bölmədən olsun. Yəni sizi maraqlandıran, başa düşmədiyiniz hər şeyi yazmaq ixtiyarınız var. Bəli, biz də burada izləyirik. Baxaq görək. Neler var? Hele ki, müəllimə sual ver bölməsində 4 sualımız var. Buyurun, eşidirəm. Ali. Ben orada ahırda yazın mənim. I am not a robot mənim. Orada nereye? Heç sən qalçıqanı vurursan ki, sən robot deyilsən. Evet. Əla. Uşaqlar, suallar gəlib. Gəlin baxaq. Yenə də AKV ilə bağlı problemli məsələlər. Amid bizə yazır ki, AKV-ni tapanda mütləq 12-yə bölməliyik. Bəli, Amid, bəli. Yəni, AKV-nin tapılma qaydası odur ki, karbon atomunun 3 izotopundan birini, yəni karbon 12-ni götürüb bölürsüz neçəyə? 12-yə. Gəlin buna bir dənə də qısa izah burada verim. Məsəl üçün, biz Google'a yazsaq ki, isotopes, deməli, of karbon. Əva belə. Karbon izotopları desək, bizə Google bir çox data verir. Bax, burada verir misal. Biz görsellərə keçirik, yəni sevdiyimiz hissiyə. Və buradan baxırıq. Karbonun mövcud izotopları. Bax, burada təbiətdə yayılma faizləri də var. Karbonun təbiətdə yayılan izotoplarının 98,9% karbon 12-dir.
1,1% karbon 13'tü və 0,001% isə karbon 14'tü. Deməli, ən çox olan hansıdır? Karbon 12. Deməli, götürürlər karbon 12-ni, karbon 12-nin kütləsini bölürlər 12-yə və buradan da alırlar nəyi? AKV-ni. Yəni, AKV-nin tapılması budur uşaqlar. Yəni, bunu təkrar-təkrar sual verirsiniz. Ona görə bir də izah elədim. Bitti mi AKV məsələsi, yoxsa yenə var? Məncə bitti də, AKV-nin söhbətini bağladıq, hə? Bəli, əla. İkinci sual yazmışsınız ki, maddənin tərkibinin sabit olması nə deməkdir? Bunu tam başa düşə bilmədim. Maddənin tərkibinin sabit olması o deməkdir ki, maddənin bir dənə formulu var. Yəni, əgər tərkib sabit deyilsə, o maddəyə bir neçə formula uyğun gələ bilir. Əgər tərkib sabitdirsə, o maddəyə başqa formula uyğun gələ bilmir. İndi bilərsiniz ki, bu necə olur? Misal üçün, belə deyək, misal üçün desək ki, real formul, misal üçün, biraz mənasız ifadədir, amma yazacağım. Formul of silisium O2. Silisium O2-nin həqiqi formulu. The real formula of the silisium O2 belə-belə deyir. İndi biz burada gəlirik görsəllərə. Görsəllərə gələndə isə fikir veririk ki, Google artıq burada 2 tirəli eləməyə başlayır. Necə 2 tirəli eləməyə? Bəzi şəkillərdə belə silisium O2 molekullarını göstərir. Amma bəzi şəkillərdə belə nəhəng strukturlar göstərir. Fikir verirsinizmi? Bu nə deməkdir? Bu deməkdir ki, Google'da 2 data var. 2 data deyəndə, yəni 2 fərqli informasiya var. Birinci informasiyaya görə silisium O2-ni belə yazmaq olar. Başqa bir qrup informasiyaya görə isə silisium O2-ni belə yazmaq düzgün deyil. Onu bu şəkildə polimer kimi göstərmək lazımdır. İndi deyə bilərsiniz ki, niyə? Baxın, mən videonun içində də demişdim, bəlkə də o videoya hələ çatmamısınız, amma hər halda burada bir də deyim. Deyirik ki, kimyada molekullar arası bir də molekul daxili rabitə anlayışı var. Bu nə deməkdir? Elə rabitələr var ki, onlar molekulların arasında olur. Yəni, bir molekulu başqa molekula bağlayır. Elə rabitələr var ki, onlar molekulun daxilində olur. Yəni, molekulun içindəki atomları bir-birinə bağlayır. İndi problem nədir? Əgər molekul daxilindəki rabitə molekul xaricindəki rabitədən seçilmirsə, yəni onların, belə deyək də, gücü təxminən eyni gəlirsə, bu zaman sizin molekul dediyiniz anlayış artıq ortadan qalxır. Misal üçün, Azərbaycan niyə bir dövlətdir? Çünki sərhədləri var, düzdürmü? Yəni Rusiya ilə, İran ilə və s. sərhədlərimiz var. Əgər sərhəd ortadan qalxsa, o zaman artıq dövlət anlayışı da olmur da, başa düşürükmü? Yəni bu da onun kimi bir şeydir. Əgər molekul daxili və molekul xarici rabitələrin gücü, qüvvəsi belə deyək, eyni olursa, o zaman sizin üçün molekul anlayışı da öz mahiyyətini itirir. Burada molekul seçə bilmirsiniz. Misal üçün burada bir çox şəkillər var. İndi biz bir-bir vaxt itirməyək, amma istənilən birinə baxsanız görərsiniz ki, rabitələrdə bir fərq yoxdur. Əgər rabitələrdə fərq yoxdursa, deməli molekullarda da, daha doğrusu molekul anlayışının da bir mənası nədir? Yoxdur. Bəs onda molekul formunu necə çıxarılır? Bunu da demişdim. Dedim ki, qəfəsdəki silisiumları və qəfəsdəki oksigenləri sayırlar. Bir dənə sözümü kəsməyə xahiş edirəm. Qəfəsdəki silisiumları və qəfəsdəki oksigenləri sayırlar uşaqlar. Bunların bir nisbətini tapırlar. Misal üçün, qəfəsdə saydılar 200 dənə silisium, 404 dənə oksigen. İxtisar elədilər, 2-nin 4-ə, o da oldu 1-in 2-yə. Deməli, formul nəymiş? Silisium O2. Amma molekulyar quruluşlu maddələrdə konkret molekullar olur. Misal üçün, gəlin onlardan da birini göstərək. Misal, real formul of CO2 desək, CO2 konkret molekulyar quruluşludur. Bax, indi CO2-yə baxaq. Vəssalam. Bax, Google-da artıq heç bir çaşqınlıq yoxdur. Fikir verin, bayaqki kimi nəhəng struktur görürsünüzmü? Yox. Çünki hamı bilir, Google-da bilir ki, CO2-nin formulu nədir? Belədir. İndi misal üçün, mən yazsam ki, crystallic structure of CO2, deməli, crystalline structure. Bu niyə mənə belə pis təkliflər edir. Deməli, crystalline structure, səhv yazırıq bilirəm, of, misal üçün, CO2. CO, yəni, dırnaq şarası qoyduq, bəli. Axtarış verdik. Bəli, bu da çıxdı. İndi fikir verin, biraz səhvimiz var, Google düzəldir. Deyir ki, fikir verin bura, bayaqkindən fərqi görürsünüzmü? Mən qəfəsə baxanda, qəfəsdə ayrı-ayrı nələri gördüm? Molekulları. Hə, deməli, artıq bu nədir? Molekulyardır. Çünki fikir verin,
Baxın, çox ciddi sualın cavabı burada gəlir. Molekul daxili və molekul arası rabitə anlayışı çox fərqlənir burada. Artıq molekulun içindəki rabitənin daha möhkəm, molekul arasındakı rabitənin isə daha zəif olduğunu şəkildən görə bilirik. Deməli, artıq bu bir nədir? Moleküler quruluşlu maddədir. Bayaqki isə qeyri-molekular idi. Yəni, onun üçün tərkib sabit deyildi, bunun üçün isə tərkib nədir? Sabitdir. İndi buyurun. Sizə eşidirəm. Məlim. Buyur. Sizə molekular arası daxil rabitə dediniz, xarici rabitə dediniz. Ona nədir, məlim? Bax, mən yenə dedim. Daxili rabitə. Bax, yəni başa düşdüyün kimi deyilə. Yəni molekulun içində yaranan rabitələrə daxil rabitə deyirəm. Molekulları bir-birinə bağlayan rabitələrə xarici rabitə deyirəm. İndi düzdür, sizin üçün xarici rabitə biraz mənasız görünə bilər, amma məsəl üçün 8-ci siniflər onu keçiblər. Deyiblər ki, hidrogen rabitəsi molekul xarici rabitədir. Niyə? Çünki molekulları bir-birinə bağlayır. Yəni belə şeyləri onlar deyiblər. Hə, belə. Başqa bununla bağlı sual yoxdursa, mən ikinci sualı oxuyum burada. Onlar keçiriləcəkdə onda mən daxil rabitə və xarici rabitə keçiriləcəkdə. Təbii ki, təbii ki, hə. Sadəcə indi məlumat verirəm ki, bilin ki, niyə onların formulu var, bunların formulu yoxdur. Bəli. Tamam. 10 dənə sual gəlib. Gözəl. Tez-tez cavab verin. Siz Buyur, buyur. Məlim. Hı-hı. İşləyirəm, de. Siz BMM'imiz silisyum, silisyum O2 yazdınız deyəsən, bir silisyuma, silisyuma ayrı bir formu yazdınız deyəsən. Və orada müəllim bir biz birləşdirəndə mən bir gördük ki, 2 oksigen birləşdir özünü, bir də gördük ki, 4 oksigen. Amma onun bu oksigenin aslı deyil. Yox, oksigen həmişə ikisini birləşdirir. Silisyum axı mən dəyişkən valitlidir. Yox, silisyum dəyişkən valitlidir, amma o qəfəsdə silisyumun valitliyi 4-dür. O qəfəsdə 4-dür. Bilmiyəm, siz yox, mən silisyum O2 yazsınız axı müəllim. O zaman mən orada bir silisyum 2 dənə oksigen birləşdirdi. Bir də mən 4 dənə birləşdirdi özünə. O onun valentliyindən asılı deyil ki. Hansı silisyum 2 dənə, hansı 4 dənə birləşdirib? Yenə yenə deyirəm, əgər o silisyum O2-nin qəfəsindədirsə, oradakı silisyumdursa, o məcbur şəkildə özünə 4-ünü birləşdirməlidir. Yəni belə deyək də, 4 oksigen birləşdirməli deyil ha. Başa düşürəm, səni biraz anlamaq çətindir. Bax, sən o 4 oksigen birləşdirə bilər, amma o 4 oksigen hərəsi də başqa bir silisyumla birləşir, bax. Yəni, qəfəsi böyük düşün da, biraz nəhəng düşün, yaxşı? Bəli. Tamam. Gəlin tez tez cavab verək bunlara. Başa düşmədim, bunu başa saldıq. Mürəkkəb maddələr nədən ibarətdir? Müxtəlif element atomlarından, bunu məndən soruşmaq lazım deyildi uşaqlar. Məsəl üçün, CO2, karbon oksigenindən, su, hidrogen oksigenindən və s. Bu videoda var idi. Müəllim, orada 1,66 onsdur, mənfi 27 və ya mənfi 24 idi. Onu necə tapırıq? Necə hesablayırıq demək istəyirsən? Bax, bu sual mənim sualım deyil uşaqlar. Bu sual fizika müəllimin sualıdır. Çünki fizikanın xüsusi metodları var ki, bu cür balaca hissəciklərin kütlələrini tapsınlar. Misal üçün, maqnit sayəsində meyil etdirmə metodu var. Yəni, bir çox metodlar var. Ona görə də o fizika müəlliminə bunu sual verin. Sizə detallı şəkildə o molekulun, molekul deməkdir, o kiçik hissəciyin kütləsini nə tər hesablayırlar, bunu desin. Yenə deyirik, tərəzinin üstünə qoyub çəkmirlər. Düsturdan çıxır qiyməti. Belə, karbon 4 valentlidir, amma siz videoda dəyişə bil, bəli dəyişə bildiyin dedim, doğru. Orada nə üçün dəyişkən valentli elementlərə aid? Ay, super, gözəl. Uşaqlar, bir şey yadda saxlayın və bu sözü heç vaxt unutmayın. İstisnalar qaydanı pozmur. Neymiş uşaqlar? İstisnalar qaydanı pozmurmuş. Yəni, qayda var, düzdür, amma istisna da var. Misal üçün, kimyanın ən gözəl tərəfi odur ki, istisnaları qaydalarından çoxdur. Yəni, həqiqətən də belədir. O da bir istisnadır və biz ondan barışmışıq, bir yerdə yaşayırıq, narahat olmayın. Hər şey ayarladım. Onun detalları haqqında inşallah variantlikdə danışarıq. Müəllim, bəsit və mürəkkəb maddələr nədir? Onlar videoda var idi, bu sualı zəhmət olmasa verməyək uşaqlar, orada var idi. Deyir ki, metallar niyə plastiklik xasiyyəsinə malik olur? Aha, bu sualı cavab vermək sizin üçün tezdir, amma qısa şəkildə deyə bilərəm. Deməli, qeyri-metallarda hissəciklər bir-birlərini möhkəm tutur. Ona görə bir hissəcik qəfəsdən çıxıb getmək istəyəndə qəfəsi dağıdıb gedir. Başa düşürsünüz? Yəni, rabitələri möhkəmdir axı. Amma metallarda belə deyil. Metallarda bir hissəcik qəfəsdən getmək istəyəndə yavaşca sürüşür, çıxır, gedir. Bunu necə başa düşmək olar? Misal üçün, bir dənə plastirin düşünün. Bu, uşaq vaxtı toplar düzəltdiyiniz plastirin rəngli. Bir dənə onu düşünün. Bir dənəyi düşünün. Bir də düşünün, qəndi.
qənd parçası və ya təbaşir parçası. Siz misal üçün qənddən bir qırıq almaq istəyəndə belə deyək də dağıdırsınız qəfəsi. Fikir verin və ya misal üçün təbaşirdən bir qırıq götürmək istəyəndə qəfəsi dağıdırsınız. Amma plastirindən bir qırıq götürmək istəyəndə çəkirsiz, qopur gəlir. Yəni bu plastikli yoldur. Yəni bunun səbəbi də hissəciklərin bir-birlərinə mehriban münasibətidir. Yəni hələlik belə başa düşün, sonra detallarından elmi şəkildə tanış olarıq. Metallar niyə plastik xassəs göstərir? Müəllim, hamısı... Hə, dedi, eşdirəm. Onda müəllim, təbaşir qeyri-metaldır. Yox, yox, yox. Mənim sadəcə nümunə göstərdim. Mənim nümunələrimi real həyat misalları kimi başa düşün. Yəni, onları o cür düşünməyin ki, misal üçün, müəllim buna bunu nümunə verdisə, deməli, bu budur, xeyr, yox. Yəni, sadəcə nümunə idi. Metalların niyə plastikli olmasın dedik Nübar. O metallar haqqında videoda var, baxa da bilərsən. Zəhrə sual verir ki, müəllim, hamısını başa düşdüm, sadəcə AKV qaranlıq qaldı. AKV haqqında bayaq yenə danışdım. Uşaqlar, AKV bir ölçü vahididir. Kilogram, ton, karat, belə ölçü vahidləri var. AKV də bir ölçü vahididir. AKV-nin ölçü vahidi qrama gələndə olur 1.66 onsuz mənfi 24. Yəni 1.66 onsuz mənfi 24-də AKV deyirik. Yəni, gedib dükana bir AKV qənd soruşa bilərsiniz. Yəni, mümkündür. Görün, sizə nə verəcəklər. Deməli, Ramal soruşur ki, CH4 niyə üzv maddədir? Çünki tərkibində karbon var, Ramal. Tərkibində karbon olan bütün maddələr nə deyirik? Üzv maddə deyirik. İ, yenə də istisnalar var və bilirik ki, istisnalar qaydanı eynəmir, pozmur. Bunu da dedik. Məlim, niyə videodan izotopu baş... Nə? Məlim, mən videodan izotopu başa düşmədim. Eyyub, videoda izotop çox qəşəng izah olunmuşdu. Özdə, misal üçün, mən də sizdən paralel öz dərslərimə baxıram ki, görüm, daha nə artırmaq olar da. Orası super idi, yəni qəşəng izah olunmuşdu. Əgər sən başa düşməmsənsə, deməli, bir, ya iki dəfə izləməmsən, ya da izləyə-izləyə qeyd götürməmsən. Hansı da Eyyub, bir dənə də görək, necə izləyirdin videonu? Eşitmədim eşinə, bir də zəhmət olmasa. Mənim qeydlər qəsirdim, mənim eşinə baxdım mənim videoya. Səndən xayiş edirəm, bu videoya sonra bax, gör sənin səsin necə gəlir orada. Yaxşı. Eşinə eşitmədim, başa düşmədim. Mənim qulaqlarım dağıldı. Hə, yaxşı, olsun. Sonra videoya baxar, özü bilər niyə onu başa düşmədik biz. Ayan Səfərova sual verir ki, bərk cisimlər tarazlıq vəziyyətində rəqsə hərəkət edə bilir, bu nə deməkdir? Bərk cisimlər tarazlıq vəziyyəti rəqsə hərəkət etmir. Cümləni düzgün qurun, ayan. Bərk cisimləri təşkil edən hissəciklər, yəni onların molekulları mı deyək, atomları mı deyək, onlar hərəkət eləyir. Bərk cisimlər necə rəqsə hərəkət eləsin? Yəni, fikir verin sualı yazanda və ya baxanda materiala. Hissəcikləri hərəkət eləyir düzdə, amma özləri yox. Aydın da, ayan. Bəlmə. Gözəl. İndi Bəxtiyar Mirzəyevin sualını eşidirik. Deyir ki, kovalent rabitə nəyə deyilir? Bəxtiyar, kovalent rabitəni biz keçəcəyik. Əgər tələsirsənsə, sənə indi birazdan videoların opşisi psokunu verərəm. Baxarsan, çünki bu dəqiqə kovalent rabitə, misal üçün, bu öyrənən uşaqların səviyyəsinə uyğun bir mövzu deyil. Mən danışsam, hamı yatacaq. Onu özün araşdır. Sual olsa, konkret sual ver. Karbon hansı birləşmələrində 4-dən fərqli valentlik göstərir? Bax, yenə də bu suallar hamısı, bax, o kovalent rabitə, valentlik imkanları orada var. Misal üçün, karbonun 4-dən fərqli valentlik göstərdiyi birləşmələrdə, misal CO birləşməsi, karbon monoksid, orada 4-dən fərqlidir. Yəni, var bunlar. Onların hamısına özün baxa bilərsən. Yerini göstərərəm, bir araşdır özün. Kimya formulda indeksləri nə vaxt ixtisar etmək oluna bilmir. Hə, bunu keçən fərq demişdik, bir də deyək. Deməli, deyirik ki, əgər ixtisardan sonra valentlik qaydaları ödənilmirsə, deməli, ixtisar eləməmək lazımdır. Bunu necə başa düşək? Misal üçün, H2O2 düzdür mü? H2O2-ni ixtisar eləyə bilərsiniz. Amma ixtisar eləyəndə formul düz gəlmir. Necə anlayaq bunu? Belə deyək. Misal üçün, burada bir dənə H2O2-yə baxaq. Deməli, H2O2 formul. Bunu keçən və demişdim amma. Yəni, sual veririk. Deməli, bu H2O2-nin formuldur. Hidrogen peroksid. Fikir verin. Bunun formulunu tutaq ki, ixtisar eləmək istəyirsiniz. Deyirsiniz ki, HO qalsın, düzdürmü? İndi real molekula baxın, bunu belə kəsib HO kimi saxlaya bilərsinizmi? Yox. Deməli, ixtisar eləyə bilməzsiniz. Amma indi buna fikir verin. Misal üçün, N2O4-ü ixtisar eləmək olur. Baxın, bir dənə buna. Ba, balə. Ay, sol, super.
Baxın, bu nədir? N2 o 4, düzdürmü? İndi fikir verin, görün bunun ixtisar olmuş forması hardadır? Tapacağımsa. Deyə burada var. Aysa, bax fikir verin, N2 fikir verin. Bay N2, N2 o 4'ün ixtisar olmuş formasıdır. Yəni ki, yenə deyir, rivalentlik qaydaları doğrudursa, ödənilirsə, bu zaman ixtisar əməliyyatını apara bilərsiniz. Yəni, yenə də istisnalar var, amma ümumi başa düşün da. Amma valentlik ödənilmədisə, yəni ixtisardan sonra valentlik düz gəlmədisə, o zaman ixtisar etmirik. Yəni bunu da belə başa düşək. Gözəl. Sonra yeniliyək görək burada nə suallar vermişsiniz. 15-2 sualımız var əlavə. Qarışıq və mürəkkəb maddələrin fərqi nədir? Qarışıq və mürəkkəb maddələrin fərqi nədir? Bax, yenə deyirəm, kimyəvi birləşmə ilə qarışığın 4 dənə fərqi var. İndi mən bir dənə çata sual verəcəm, daha doğrusu əl qaldırma ilə. Kimsə mənə o 4 dənə fərqi desin. Eşidək bir dənə kimdənsə onları. Aha, Səidə İbrahimova. Buyur. Buyur, Səidə. Müəllim, mən digər telefona qoşuluram və buna görə də adım səhv çıxıb. Yenə sənə Səidə deyəcəm. Neyim, yəni Lalə sənin Səidəsən. Buyur, buyur. Neyim, müəllim? De. Yaxşı. Kimya birləşmə ilə qarışığın fərqi ondan ibarətdir ki, birinci əmələ gəlməsində istilik effekti olur. Hansında olur? İkinci bir... Nə? Hansında olur istilik effekti? Qarışıqda yoxsa kimya birləşmədə? Kimya birləşmədə, doğru, bu bir. Aha. Sonra tərkibi sabit olur. Aha. Üçüncü, komponentlər öz fərdi xassələrini saxlayır, yəni öz fərdi xassələrini itirməmək xüsusiyyətinə malikdir. Bu da düz. Bir də ki, fiziki üsullarla tərkib hissələrini ayıra bilirik. Hansını ayıra bilirik? Qarışığı yoxsa birləşməni? Qarışığı. Qarışığı, super. Gördünüzmü? Bax, oxuyanda belə olur. Aferin, Lalə. Deməli, hardadır bu? Bu da. Davam edirik, görək başqa nə var? Həsənin bir dənə qəşəng sualı var. Həsən deyir ki, deyir, əmsallaşdırma zamanı sadəcə reaksiyada iştirak edən maddələri əmsal əlavə edirik, yoxsa alınan... Təbii ki, bəli. Yəni, əmsallaşdırmanın qaydası odur ki, sağla solu bərabərləşdiririk və bunu etmək üçün, yəni sağdakı atomların sayını sola bərabər etmək üçün mümkün olan bütün fəaliyyətləri icra edirsiniz. Yəni, bir də formul dəyişdirməyin də, yəni H2O-nu H2O2 eləməyin. Cəmaat yazıqdır. Qalın hər şey eləyə bilərsiniz. Yəni ki, əmsal ata bilərsiniz. Belə. Məncə başa düşdük. Həsən, problem yoxdur sualına bağlı. Yox, mən başa düşdüm. Qəşəng. Nazənin sualı var. Müəllim, siz videoda izotop, izodom və izobar haqqında danışmışsınız. Doğru. Lakin kitabda yalnız izotoplar haqqında məlumat verilib. Bu da doğru. Bu il olimpiyadalarda izotop və izobar olan suallar yarışa bilək. Afərin. Deməli, uşaqlar, belə özümü tərifləməkdən biraz uzaq olsun. O videoların hər birini yığanda mən o vaxta qədər çəkilmiş bütün resurslara, yazılmış bütün kitablara, danışılmış bütün mövzulara baxıram. Yəni, misal üçün, mən bir video çəkirəmsə, mən elə video çəkməyə çalışıram ki, məndən sonra heç kim o videonu çəkmək istəməsin. Ona görə də ola bilir ki, onun içərisində bugün lazım olmayan bəzi mövzular ola bilər. Amma nə bilirsiniz, bəlkə 1-2-3 ilə Dövlət İmtihan Mərkəzi dedi ki, mən izotondan və izobardan da sual salacam, hansı ki, olimpiyadada düşür. İkinci sualında cavabı gəldi. Ona görə də mən videoları elə çəkirəm ki, heç olmasa bir 10-15 il qüvvədə olsunlar. Yəni, gündə durub təzə video çəkməyim. Sual cavabı aldın mı? Mən çək sualım. Buyur, təşəkkürlər. Müəllim deyir, reduksiya edicilik nədir? Bu sual da qəşək sualdır, Lalənin sualdır. Deməli, Lalə, bax, reduksiya edicilik qarşı tərəfə elektron verməkdir. Yəni, atomların elektron vermə və alma xüsusiyyətləri var. Əgər bir atom qarşı tərəfə, yəni ikinci atoma elektron verirsə, bu olur reduksiya edici. Əgər qarşı tərəfin atomunu, daha doğrusu elektronunu alırsa, bu zaman olur oksidləşdirici. Yəni, bunlar biz keçəcək. Sadəcə bir şey başa düşək ki, elektron verilməsi prosesi, qarşı tərəfə elektron verilməsi prosesi, indi qarışdırmayasız deyə, biraz başdan alaq və sadələşdirək, çünki belə deyəndə biraz qarışdıracaqsınız. Reduksiya edicilik nədir? Qarşı tərəfə elektron vermə prosesi reduksiya edicilikdir. Yəni, əgər sən dostuna qələmi verirsənsə, olursan reduksiya edici. Və ya, misal, kimsə ev tapşığını yazmayıb, dəftəri verirsənsə köçürtməyə, olursan nə? Reduksiya edici. Amma o qarşı tərəf üçün oksidləşdiricidir. Çünki səndən faydalandı. Məncə başa düşdüm. Bəli, başa düşdüm. Çox sağ olun. Buyur.
Sonra burada yeni suallar var mı? Lale'den geldi. Aydan. Benim. Aydan burada Ələkbərli yazmışsan. Səhv düşüb yəqin. Ha, Benim. buyur buyur. Benim siz dediniz ki elektron vermek redüksiyon ediciliktir. Proton vermek ya nötron vermek ne adlanır? Güzel sualdı. Bak, sana bir sual verim. Almanın özünü yemeden denesini yiyebilirsen mi? Elbette ki. Aysa ol. Sen atomun Hayır. elektronlarını kurtarmamış protonuna veya nötronuna geçebilirsen mi? Hayır. Şu cevabı aldım bence. Üzme. Yani ki mümkün değil. Yani proton verme, nötron Bana verme mümkün değil de. olmur. Ha, Olmur, olmur. adı yok. Olmur. Yani adı yok da yok. Ya bir proses gereği baş verek adı olsun da. Yok da o proses. Ben baş üstümem. Çok sağ olun. Teşekkürler. Sonra Aydan'dan bir sual var. Diyor ki bir valentli elementler niye özünü müeyyen sayıda nice? Bir valentli elementler niye özüne müeyyen sayıdan çok element birleştirebilmiş? Ela. Aydan kimdi? Buradasan Maydan. Aydan burada değil, yoksa? Yaş. Hayır. Aydan, sen mektebe neçe çantayla gelirsen? Bir tane. Bir tane. Neçe çantayla gelebilirsen? O indi bakır ben. Yaxşı, her çantanı bir eline versey. İki tane. Niye? Çünkü sen iki valentlisin. Senden dört çanta getirmeyini gözleyebilir mi? Normal değil de yani. Hayır. Aysol. Bu da öyle. Yani bir valentlidirsə, deməli özünə bir belə deyək də, bir rabitə yaradacaq. Yani bir element birləşdirəcək diye bir şey yoxdur. Çünkü aslında bir valentlilərdə uygun gelir. Yani ama iki valentlilərdə o ifadəni deyəndə biraz alınmır. Birləşdirə bilər demeyək, rabitə yarada bilər deyək. Yani belə o daha səlis bir ifadədir əvvəlkindən. Aydındır? Ben başa düştüm. Çok sağ olun. Teşekkürler. Benim 19.7 ha. bir soru versin ola. Buyur buyur. Yani Ver. diyelim ki ben mesela 3 elementten ibaret olan molekullarımız var. Aha. 3 atomdan ibaret moleküller. Hatta çok var. Bəli. Mesela hidrogen. Ben hidrogen de, litriyum da, natriyum da bunlar her birisi ki bir atom, bir valentlilerdir. Ve bunlar benim. Özlerini ben mesela her bir element altına özden birleştirirler. Onda ben bu olabilir bir hadise. Yani demem oldu ki hidrojen özden bir de altın birleştirebilir. Yani eğer 3 Bak, ben sen atomlu sualını bir başa düşebilmiyorum. valentlik. Ha, düşünürüm ama biraz daha aydınlaştır. Çünkü anlamıyorum sual ne demek istiyor. Derim ki benim 3 bir valentli altın olur. Bir valide altını özden bir de altın birleştirebilir. Ancak benim 3 elementli atomlarda, 3 elementli atomlarda, Üç elementli edadı atomlar, molekullarda, moleküllerde. Aha. 3 elementli molekullarda. Mesela onu hidrojen özne, 2 tane farklı ama, yani 2 tane farklı atom birleştirir. İndi benim bu o demeydi ki, ya mesela ben baş sigara biraz son. Ancak benim demem oldu ki o elementler asıl. Yani farklı elementler olsun. Farklı elementler olsa onlar. Ancak bir elementten cem birden olmalı. Sual Öyle bir garibe, şekilde. sual garibe değil, sual düzgün değil. Çünkü sen diyorsan ki hidrojen özüne iki element Ben birleştirir. demiyorum. Getir o Demem hidrojeni, ki. getir o hidrojeni göstermene, liseyin hayatında ona heykel Ama koyacağım. farklı elementlerde. Yok da hele şey. Sana kim değil ki Hayal olsa hidrojen? hidrojen olmasın. Yok, sen o sualı bir denge şey kanka Hidrojen et. olmasın. Bilin, bak vaktimiz yedir. Bir suala göre uşaklar oturup bizi gözlüyorlar da. Bana ne kadar? 39 nefer bizi gözlüyor. Sen çıktık, ben çıktık. 30, 39'a inki çıktık belə. 37 nefer. Sen onu da aydınlaştır. Bir şey fikrini dəqiqləşdir. Yaz ora formuya. Sonra biz baxaq ona, yaxşı? Mənim. Ben. Bəli, bir tane son sual qalıb. Onu da oxuyum. Bu heç mənasız sual. Yazma da bunu Lale. Bax, indi bunu məcburdur ki ilkin silsin. 8C'deki ilkin məcburdur ki bunlar buradan silsin. Hə, buyurun başqa. Bayniş keçək bura çata baxaq. Kimdir? Natiq Məstanov. Buyur, əlini niyə qaldırmısan? De. Yoxdur. Bəxtiyar. Buyur. Əlini niyə qaldırmısan?
Mənim bayaq bir sual gəldi, biraz bundan əvvəl. Aha, hansı Mən sual? bunu öz başa düşdüyüm tərzdə, bilmirəm, düzgün başa düşmüşəmsə sizə izah eləməyə çalışardım. Buyur. Deyəsən, mən başa düşdüyüm tərzdə o deyir ki, hidrogen variantı birdirsə, formun daxilində 3 element var. Yəni ki, hidrogendən başqa 2 element var. Yəni, hidrogenin valentliyi birdirsə, başqa iki elementi özünü necə birləşdirir? Ha, onu demək istəyir. Al, başqa o mövzu başqa da. Məsəl üçün H Ben de 2 elə başlamak SO4 istedim. structure. H2 Hayır, SO4'ün. iki element birleştirsin. Okey. Bak H2 SO4 strukturu, kuruluşu. Bak bura. Şekile bak dikkatle. Bak fikir ver hidrojen harda durup? Qıraqda. Yeni özde neçə element birleştirip? İki emliyoruz. İkiden birleştirelim. Hanı göster de ikincini göster de mənə. Hani hidrojeni birleştirecek? Bir sol tarafta bir tane oksijen birleştirip sağ tarafta da bir tane oksijen. Yok hidrojen burada da axı. Hani onun sağındaki? Ben ikinci şekildeyim. Yok bak bir tane şekli daha da ekrana vereyim. Sen başka şekil görme. Fikrimizi karıştırma. Buyur bu şekilde bakırıq. Heh, de. Açmadı. Açıldı. Ben de görünür. Yani gördün mü? Ben burada demeliyim. Yani sol tarafta demeliyim bir oksijen birleştirme. Sağ tarafta da bir oksijen birleştirme. Ay sağ ol. Bak bu sözü senden gözlüyordum. Şimdi fikir ver. Çanta meselesine geri dönek. Deyirik ki bayağıki kızın adı neydi? Aydan. Aydan iki çanta taşıyabilir, düz mü? Eğer Aydan sinif yoldaşı ilə bir yerdə, ikisi bir yerdə 4 çanta gətirirlərsə, bu demək deyildi ki, Aydan 4 çanta gətirir. Çantanın ikisini özü gətirir, ikisini yoldaşı gətirir. Düzdür mü? Gelmedi. Ne oldu? İndi adam başına düşen çanta sayı yenə neçədir? İki. Bəs salamdır. Vəsiyo. Buydu. Yəni, burada da eyni məsələdir. Hidrogen iki element birləşdirib deyəndə ki, hər hidrogen yenə birini birləşdirib. Daha çanta məsələsinə qayıt. Bəli. Bəli, bu da bu sualın Oldu. cavabı. Teşekkür. Və belə bir-birinizin sualını izah edin. Çünki mən biraz yaş fərqimiz çox olduğu üçün bəzən sizin fikrinizi tuta bilmirəm. Gözəl uşaqlar, baxaq görək yeni sual yoxdursa keçək oyunlarımıza. 17, 18, 19, 20. Super. Hə, uşaqlar, oyuna keçməzdən əvvəl, çünki oyunu oynayıb dərsi bitirəcəyik. Burada bir şey de demək istəyirəm. Bakın bu size attığım link bizim teze saytımızın linkidir. Şimdi bu saytın biz təqdimatını falan keçirdəcəyik. Hələ üzerinde iş var da, işler görüləcək burada. Ona göre hələlik grupa atmıram. İndi siz buradasınız diye siz bilirsiniz artık. Burada deməli siz keçersiniz, daha doğrusu link atım. En yaxşısı linkdir. Deməli burada sürətli kimya kursuna daxil olanda bu vaxta qədər çekilmiş bütün video çarxlarının burada neyi var? Adları ve karşılarında izle düğmeler var. Fikir verirsiniz. Yani gidip YouTube'dan aktarmayın ki o video hardadır. Ne tər tapım onu. Böyle problemler eləməyin. Ve hatta ben bunu Classroom'a da atıram. Yazaq ki video derslerin siyahısı. Video. Videoya yazdım. Video derslerin siyahısı. Ctrl V. So, burada bizim bütün video derslerimizin spisoku var uşaqlar. Yani ki, bir de o sayfa paroludur ha. Bence parollu olmalıdır. Eğer parol istese, parol videoda demirəm. Çünkü bu videoya hamı bakacak da. Onu yazarım ben. Çünkü o sayfaya bence parol koymuştum. Tam hatırlamıram ama. Yaş. Yok, orada yoktu parol. Ha, parol resurslar bölmesindeydi. Düz deyindi hatırlayıram. Resurslar bölmesi kilitliydi. Oraya çıktı. Hə, bu da belə. Bitirdik uşaqlar, keçək mi oyunlara? Yoruldunuz deyə sən yuxuluyursunuz. Ben Getdik. Oyunlarımız başlasın. İlk önce birinci oyunumuzdan. Necə? Benim oyunlar bu vaxta benim keçdiğimiz bütün mövzular esasında olacak. Yox, Yok, akıncı mövzu. axırıncı izlediğiniz video. Yani hansı videonu izləyirsinizsə oyunumuz ondan olur. Hamısı?
Bəli, bütün 4 tane bir oyundu. Hərisinin içində 5 tane sual. Hamısı o videodandı. Kimyanın ilk anlayışları ikinci hissə. Kim izləməyibsə indidən uduzum. Hə, suallar var deyəsən. Səyidə buyur, vaxtımız gedir amma yenə sual alacağım. De. Bəli, bəli. Mən istedim ki, oyunu mən başlamaq istedim. Yox, elə şey yoxdur. Oynatacağım, hamı birdən başlayır. Sonra Nəzrin, sən de, söz yox imiş, əla. Hayır, mən əl qaldırdım ki, mən birdən oyun oynasam, çağ fırlatdım. Çağ oyundu. Yox, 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 məndə heç vaxt oyunlar təkrarlanmır. Yəni, çalışıram ki, təkrarlanmasın. Buyurun, çata gəldi. Yazıram oyun 1. Baxaq görək. Oyun 1. Deməli uşaqlar, oyun 1'in şərti nədir? Orada sizə 4 dənə ifadə verilir. Siz o ifadələrin doğru və ya yanlış olduqlarını tapmalısınız və getdik. Və mən də bunu qoydum öz ekranıma. Siz də burada nəticələri izləyə bilərsiniz deyə. Link kimdəsə açılmasa mənə desin. Məncə açılır amma hər ehtimalı qarşı. Tak, tak, tak. Gözəl. Aha, səhv cavab verənimiz var. Baxaq görək neyini. Bir nəfər də deyəsən səhv cavab verən. Azalır səhv cavab verənlər. Deyir ki, press enter to show correct answers. Enter'i bas, düzgün cavabları göstər. Hələ gözləyirik. 5 nəfər yazıb, qoy hamı yazsın. Deməli, doğru cavabı işarə eləyir göylə, səhv cavabı işarə eləyir boz, belə deyək də, rənglə. Çox sakitçilik oldu. 11 nəfərik. Çətindir mi suallar, şualları? Onu görə gecə yazsınız. Yəqin ki, çətin olub. Yeddi olduq. Kimsə desin çatda neçə nəfərik? Mən bir də baxmayayım o ekrana. Çatda neçə nəfərik uşaqlar? 38. 38, qəşəng. Onda heç olmasa bir 30-u gözləyək. Müəllim. Buyur. Bilmirəm, siz başa salacaqsınız. Nəyi başa salacağım? Məsələn, bu suallarda məsələn, səhv cavab vermişik. Onu başa salacaqsınız bizə aydın. Təbii ki, bəli. Enter'i indi vuracağım və Enter'dən sonra düzgün səhvlər ekrana çıxacaq, sonra müzakirə eləyəcək. Olsun müəllim, çox sağ ol. Buyur. 22 oldu uşaqlar, son 8 nəfəri gözləyirik. 23. Çatda 7 nəfər oldu müəllim. Kimsə çıxdı. Olsun, problem yoxdur. Görürsünüz mü, təzə islahatlarımızdan sonra yaman sakitçiliyi olub dərslərimiz. Artıq çox rahatdır, yəni belə distant dərs keçmək daha da rahat olub belə. Mən misal üçün bəyəndim bu yeni düzəni. Müəllim, hamısı aydın olur. Nə deyirsiniz, hamısı bizə aydın olur. Səsküy olanda heç nə başa düşmək olmur. Təbii ki, yəni səsküyün səbəbini aradan qaldırmaq lazımdır. Bir şey unutmayın ki, disiplin olmayan yerdə heç nə olmur uşaqlar. Birinci nə lazımdır? Disiplin. 29, son bir nəfər. Gəl.
Kimdi gəlsin o son bir nəfər? Mənim bir nəfərdən çox qal baxı. Yəni mən 30 demişdim da, çalışın qutarın. Bitti məlum. Bitti, yəni 30'dan oyuna göndərin gəlsin. Yəni enter vururam artıq. 3, 2, 1 və enter. Bə belə. Deməli, sualların ikisinə, belə deyək də, düz, yox, ikisinə səhv cavab verib əksər şagirdlər. Yəni, belə deyək də, sinif olaraq səhv cavab vermişsiniz, belə deyək. Amma qalan üçünə düz cavab vermişsiniz. Bu bizsiz nəyi göstərir? Yəni, misal üçün, birinci və üçüncü suallarda səhv cavab verənlərin sayı, düz cavab verənlərin sayını keçib. İndi gəlin suallara baxaq və aydınlaşdıraq görək nəymiş. Bir də bunu qrupunuza dağıtım. Məlim, mən hamısını düz yazmışam. Bir şey deyə bilərəm. Buyur, de. Mən birinci sualda 19 dənə düz göstərir axı, 11 dənə səhv. Yox, indi o düz səhv bir sən nədir? Fikrin düz səhv olmağıdır da. İndi sən bir də mən şey eləyəndə bax, nə demək istədiyim daha aydın olacaq. Bunu attım qrupa. Bir də mən çıxım buradan, oyunun quruluşunu görək. Bəli. Oyunun quruluşu belə idi uşaqlar. Bax deyir ki, verilmiş fikirlərə münasibət bildirin. Birinci fikir deyirdi ki, izotopların nüvəsində eyni sayda neytron olur. Buna doğru cavab olaraq göstərməli idiniz səhvdiri. Yəni ki, bu fikir nə idi? Səhv idi. Baxın, fikir verirsinizmi? Yəni, paradoksdur. Fikir özü düz ola bilər, amma cavabı səhv olmalıdır. Başa düşürsünüz? İndi fikir verin. İzotonların kütlələri fərqli ola bilər. İzotonların kütlələri təbii ki, fərqli ola bilər. Yəni, bu doğru olmalıydı. İzobarlar müxtəlif element, nə yazmışıq bura? Atomlarıdır. İzobarlar kütlələrin eyni olan müxtəlif element atomu ola bilərlər. Doğru, bu da doğruydu. Hidrogenin ən ağır izotopu protiumdur, bu səhv idi. Çünki ən ağır izotopu protium deyildi. Protium ən yüngülüydü. Tritium idi, bəli. Deyir ki, mənfi bir yüklü iondan flor ionu, müsbət bir yüklü natrium ionu ilə eyni elektronu var. Bəli, bu da izoelektronlu atomlar hissəsində göstərilmişdi. Bu da belə. Məlim. Uşaqlar, yenə xaos oldu. Bir dəqiqə. Mən baxım. Məlim. Hədi. Dedi. Mənim burada birinci sualda cavab nə olmalıydı? Birinci sualda cavab nə olmalıydı? Birinci sual deyir ki, izotopların nüvələrində eyni sayda neytron olur. Bu ifadəmiz uşaqlar. İzotopların nüvələrində eyni sayda neytron. Bu səhv ifadədir. Çünki izotoplarda neytron yox, proton eyni olur. Səhv olmalıydı bu ifadə. Mənim olsun, 400-üm var. 400-üm var, olsun. Biz bunu bağladıq. Mənim. Buyur. Orası sualsa, ahirin sualı deyir ki, mən bir yüklü, flor ionunda müsbət bir yüklü, orada nə yazmam? Ona qədər elektronu var. Mənfi ionda mənfilər... Doğru. Sən haqlısan, tamamilə doğru. Burada mənfi bir yüklü dediyi üçün florda 9-10, düzdürmü? 9 idi. Bir dənə gəldi, nə qədər? 10. Düzdürmü? 10 dənə elektron. Evet. İndi natrium 11-dir. Birini də natriumla çıx, o da nə qədər eləyir? 10. Bir şey da. İfadə düz deyilmi? Qəribə sual etmək. Bə, hamısı qəribədir. Hələ qəribə görməmsən. Gözdə indi ikinci gəlsin. Getdik, bunu bağladıq. Sualı yoxdur bundan bağlı kiminsə. Videoda sonra baxarsınız yəni detallarına. Bağladıq bunu. Keçdik ikinciyə. İkinci sualımızı da sizə elan eləyirəm. Və linkini atım çata. Bir dəqiqə. Aha. Deməli, bu da sual 2. Copy link. Yazaq. Sual 2. Görək, burada nə eləyəcəksiniz? Ah, sual özü gəlmədi, bir dəqiqə. Mənim sual gəlmədi. Gördüm, linki götürməmişəm, ona görə linksiz gəldi. İndi gəlir. Sə. Cahid Tağıyev deyir ki, yazmağa ehtiyac yoxdur. Afərin bizə.
Hamısı düzdür, əla. Qəşəng. Buyurun, indi mən də bunu da ekranınıza qoyum. Görək burada vəziyyət necədir. Bəli, gəldi sizin ekranınıza. Bayaqkindən daha diqqətlə işləyirlər bu dəfə. Mənim iki də cavab nə idi ki? Baxacaq. Bu qoy hamı yazsın. Yenə də 30 nəfər gözləyir. Baxalım, səhv yazıb ki. Yox, bax yenə deyirəm. Fikir bəlkə də səhvdir. Yəni fikrin səhv olmağı düzdür da. Bu paradoksu başa düşə bilmirsiniz. Sizi başa düşürəm mən. Dəyişikliklər var. Mənim uşaqlar elə bir kod yazılır, biri ökürlərini davranır. Mentimetrin bu xüsusiyyətindən xoşum gəlir. Yəni, hamımız birlikdə ortaq bir şey yaradırıq. Bəli, mən asan sual birinə ikinci suallar idi. Bəs ən çətin sual hansı oldu? Mənə çoğu 5 olur. 5? Məncə 4 müəllim. Məncə 4 deyirsiniz. Baxaq indi görək nəticə necə. Son 9 nəfəri gözləyirik. 21 nəfərik. Hamı asan idi mənim. Hamısı asan idi deyirsən. Yirmi dört. 25 Son 5 nəfər. Bəlkə çatdakilər azalıb. Nə qədər ik çatda? Mənim 37-dir. 38. Hə, o zaman normaldır. 30-u gözləyir. Bəlli mən 12 dəfə çıxıram. Yox, normalda burada bir nəfər iki dəfə düşməməlidir. Hə, buyur. Yox, əməlləyim. Siz həm görüntünü açmış, həm də əkran paylaşmışsınız deyə iki dəfə düşür. Hə, mən düzdür. Mən iki dəfə düşürəm. 29, son bir nəfər. Və 30. Enteri basaq. Vurduq enterimizi. Sinfin əksəriyyəti və demək olar ki, hamısı fikir verin istisnasız şəkildə birinci sualı düz tapıblar. Amma ikinci sualı... Aha. Düz tapmışsınız ikinci sualda. Üçüncü sualı gəldik. Üçüncü sualda 26 nəfər. Aha, bu da belə. Bu sualda da 22 nəfər. Aha, aha. İndi uşaqlar, bunu bir dənə də başa düşək. Qaranlıq kimə qalırsa bunu bilək, çünki bu oyundan biz çox oynayacaq. Baxın, deyir ki, birinci sualın cavabı deyir, düzgün olmalıydı. Yəni, bu ifadəyə, birinci ifadəyə düzgün deyənlər hamısı düz cavab vermiş sayılır. Və hamınız da düz cavab verdiyiniz üçün, fikir verirsiniz, bölünmə yoxdur. Yəni, hamıda 32 nəfərin hamısında cavab düzdür. İndi ikinciyə fikir verək. Doğru cavabımız olmalıydı səhv. Paradoksdur. Yəni, kres işarəsi doğru cavabdır. Doğru verənlər 25 nəfərdir. 7 nəfər bu sualı səhv cavab verir. Növbətiyə gəldik. Burada 26 nəfər suala düz cavab verir. 6 nəfər suala səhv cavab verir. Çünki sualın doğru cavabı nədir? Doğrudur. İndi bura gələk. Sualın doğru cavabı səhv idi. Fikir versiniz bura. 22 nəfər düz cavab vermiş olur. Və qalan 9 nəfər səhv cavab vermiş olur. Burada da 22-nin 9-adır. İndi gəlin biz... Hə, axır ki, başa düşdük. Bəli, biraz qəlizdir, amma başa düşmək olur. İndi gəlin suallara baxaq indi. Deməli, deyir ki, aşağıdakı fikirlərə münasibət bildirin. AKV-nin qramla qiyməti var, bu düzgün bir ifadə idi. Tapmısınız hamınız. Deyir ki, azot atomunun qramla kütləsini deyir.
tapmaq üçün AKV-ni 28-ə vurmaq bu səhv idi. Çünki AKV 28-ə yox, 14-ə vurulmalı idi. Çünki molekul demir, azot atomu deyir. Və bu sözə fikir verməyəndə səhv eləmişsiniz. AKV karbon 12 izotopunun kütləsinin 12-də biridir. Burada da yenə çox uşaq səhv eləyib. 12-də biridir ifadəsi uşaqlar doğruydu. Yəni bu yanlış bir ifadə deyil. AKV protonun kütləsi qədərdir. Bu ifadə isə səhv bir ifadədir. Çünki AKV ilə protonun kütləsi eyni deyil. Məsəl üçün 1.67 onsuz mənfi 24 protondur. 1.66 onsuz mənfi 24 isə AKV-dir. Yəni arada %1-lik bir fərq var. Oksigen atomu... Bir dəqiqə. Axırınızın da izah edeyim. Müzakirə edəcək. Oksigen atomu AKV-dən 16 dəfə ağırdır ifadəsi isə doğrudur. Doğrudan da oksigen AKV-dən 16 dəfə ağırdır. İndi buyur. Müəllim, bəs mənim AKV hansı yükə bərabərdir? Hansı yükə daha yaxındır? Yəni, proton, elektron, neytron o mənada deyirsən? Bəli. Belə götürəndə ən yaxın olduğu elə protondur. Çünki neytron onlardan daha ağırdır, ona yaxın dura bilmir. Elektron da çox yüngüldür. Elə ən yaxın olduğu protondur, amma tam da eyni deyirlər. Yəni, fərqləri var. Eyni, amma sadə yaxın, 10 qədərdən yaxındır, onu mənim necə düzgün çıxmadı? Yox, bax, deyir ki, eynidir. Eyni nə deməkdir? Yəni, bərabərdir. Axı, bərabər deyirlər. Mən yaxın başa düşmüşəm. Yox, yaxın deyil, bərabər deyir. Olsun, bunu da ataq qrupunuza. Bunu da götürdüyü atdıq. Və bu da sizin qrupunuzda. Getdik uşaqlar. Uşaqlar, yorulmuşuqmu, yoxsa qalan iki oyunumuzda oynayaqmı? Çünki şey demək olar ki, bir saatimiz tamamdır. Oynayaq, məlum. Tamam. Türklərdə bir atalar sözü var. Deyir ki, yenilən pəhləvan güləşə doymazmış. Təbii ki, siz deyilsiniz. Məlim. Hə, buyur. Məlim, mən çıxmalıyam, məlim. Problem yoxdur. Qala bilməyəcəm, o bir kimi ilə. Narahat olma. Kimlər qalırsa, onlarla davam edirik. Deməli... Sağ ol, hələlik. Bu da olur bizim üçün sual. Neçə? 3. Buyurun, görək burada nə edirik. Gəldi mi? Sual 3, bəli, gəldi. Baxaq, görək burada nə edəcəksiniz. Hələ ki, yaxşı gedirik. Üzə bölünmələr başlayır. On altı nəfər olduq. Videonun içinə musiqa da açmaq olmur. Sonra YouTube başlayır ki, bəs o videonun musiqinin müəllifliyi hüququ var. O boyda dərsimizi heyf eləyir YouTube. Ona görə də belə sükut içərisində gözləyirik. Yirmi üç olduq uşaqlar. Son yeddi nəfər deyəsəm, bir də mən baxım özümdə. Son altı nəfər mənim. Altı nəfər. 24 olmuş, ona görə deyirsən. Çatda 36 nəfər, 35 nəfər var. Son 4 nəfər. Son 4 nəfər, bəli.
Son 3 nəfər. İki. Bir kaldı. Yok, hala iki kaldı. Bir kalmıyor. Malik çıklar. He. 10 dəxli yoxdur bizə. Yəni biz ortalama 30 götürmüşük. 30-da gözləyirik. Çünki orada 36-35 nəfər var. Tamam, o zaman mən enter vurum mu deyirsiniz? Yoxsa qalan var mı? Kimsə qalıb? Vurum müəllim. Tamam, o zaman mən enter vurdum. Vurum mən. Getdik. Da-da-da-dam. Bax belədir cavablar. Gəlin baxaq. Deməli, azon mürəkkəb maddədir sualına. Cavabı səhv olmalıydı. Amma 10 nəfər düşünür ki, bu düzdür. Maraqlıdır. Azot bəsit maddədir sualının cavabı düz olmalıydı. Amma kimsə azotla azonu qarışdırır. Cavab belədir ki, kimsə azotla azonu qarışdırır. Su bəsit maddədir cavabı səhv olmalıydı. Siz burada düşünmüsünüz ki, 7 nəfər. Görək ki, bu düzdür. Dəmir bəsit maddədir ifadəsi olmalıydı düz, amma 9 nəfər düşünür ki, səhvdir. Bütün üzüm maddələr bəsitdir ifadəsi. Bax, burada artıq yarı-yarıya ayrılmışsınız demək olar ki. Əgər bu maddə üzvdirsə, deməli mürəkkəbdir uşaqlar. Deməli, bu ifadə bəsit olmağı səhvdir. 11 nəfər bu sualda səhv edir. Mənim hamısı düzdür. Sən də hamısı düzdür, əla. Sən oradan görə bilirsən də düzü səhvi. Bəli, bəli. Əla. Məndə də dönmürəm. Məndə cavablarımı qeyd edirəm. Hə, oradan başa düşdüm. Oradan başa düşsən. Oldu. Uşaqlar, məncə artıq burada izah elədik. Ta ikinci səhifəni açıb təzədən baxmağa ehtiyac var mı? Məncə üstündə başa düşdü özü. Düzü səhvi yoxsa? Yox, mənim ehtiyacım. Ehtiyac yoxdur. Tamam. O qrupa da atdım. Orada da artıq başa düşürsünüz də, yəni bu necə işləyir? Prinsipini başa düşmüsünüz, vəsə. Bu da yetdi uşaqlar. Son oyunumuz. Baxaq görək bunu nə edəcəksiniz. Bununla da bitir. Oyun 4 və dərs bitir. Deməli copy link. Yazırıq ki, sual neçə? 4. Mən burada bir dənə boşluqlar qoyaq və yapışdıraq enter. Buyurun. İndi bunu işləyin. Kimsə yazır? Bizə bunu gətirək bura. Hələ ki, hamı düz cavab verir. İrəliyək. Məlim olmalı idin. Hə, sən idin. İkinci oldu. 3, 4, 5 nəfəri artıq. 7. Sürətiniz artıb ha. Yəni, bayaqkinə baxanda daha tez işləyirsiniz. Bu əladır. Ya cavabları atırsınız ki... Məli! Dərs qutarsınız, ya da işləyirsiniz. Ayda De. Ayda toplansı var, Yerdaşıdan fərqlidir, deyir, məli. Və o aqregat halına görə, yoxsa şeyə görə deyir? Tərkibinə görə. Mənim siz demişdiniz ki, Marsda da... Bəli, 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 bəli. Videoda demişdim. Spoiler verməyək, o uşaqlar test işləsinlər. Aynı köçürəcəklər. Amma demişdim, yəni videoda olmayan şeyi burada vermirəm sual kimi. Məlim. Buyur. Siz demişdiniz, axırda sürpriz edəcəm. Nədir o? Deyəcəksiniz. Bəli, bəli, bəli. Təbii ki. Demişəmsə deyəcəm. Yəni, sürpriz demişiksə olacaq. Qırmızı.
Son 16 nəfər. Hı-hı. ...26 olduq, son 4 nəfər. Bayaqkin neçə nəfərlə bitirmişdik? Bir dəqiqə mən baxım. Bayaqkini bitirmişdik. 28-lə, bayaq baxdım bu şəkilə. 28-lə bitirmişdik. İndi bunun 27, bir nəfərimiz qaldı onda. İndi bax, mənə bir şey aydın deyil. Burada çatda var... deməli, 34 nəfər. Bu 34-ün ikisi mənəm. Okey, 32 nəfər. Və bu 32-nin qalan... Üçü hanı? Bu da maraqlı bir sualdır. Bunu da düşünmək lazım. Vəsə, enter vurmaq vaxtı. Mənim yəqin onların mentimetr girə bilmir. Yəqin ki, girə bilmirlər, o da ola bilər. Amma mentimetr problemi şey deyil. Enter vurdum uşaqlar. Enter, getdi. Aha, bir-bir baxaq. Demiş ki, oksigen və ozonun keyfiyyət tərkibləri eynidir. Nədənsə... Bu sualda 8 nəfər düşünür ki, yox. Niyə uşaqlar eynidir axı? O2, O3 ikisində tərkibində nə var? Yalnız oksigen var. Deməli, keyfiyyət tərkibləri eyni olmalı idi. Cavab düzgün olmalı idi. Yəni siz 8 nəfər səhv eləmişsiniz. Ayda tapılan su yenə də hamının başını qarışdırıb. Deyir, ayda tapılan su yerdəkindən fərqlidir. Uşaqlar, xeyr. Yəni su dediksə, H2O dediksə, istəyirsən Marsdan tap, aydan tap, yenə də sudur. Fərqli deyil. Bu da belə. Su müxtəlif üsullarla alındıqda formulu fərqli olur. Yenə 4 nəfər düşünür ki, bəli, amma halbuki xeyir olmalıdır. Yəni, suyu hansı üsullar alırsınız alın, əgər su alırsınızsa, çünki o molekulyardır, onun formulu yenə H2O olacaq. Bütün elementlər sabit valentlidir. Hələ əgər bütün elementlər sabit valentli olsaydı, elementlər valentliyinə görə 2 yerə bölünməzdilər, düzdürmü? Sabit və dəyişkən valentli olmazdılar. Ona görə də 6 nəfərimiz burada səhv edib. Sonra bu nədir? Almaz karbonun allotropik şəkildə dəyişməsidir. Doğruydu, amma 3 nəfər düşünür ki, yox. Deməli, bu uşaqların da allotropiya ilə bağlı problemləri var. Belə, bunu da şəkilini atdıq qrupumuza. Mənim burada da hamısı mənə düzdür. Necə? Hamısı düz çıxdı. Sən ümumiyyətlə səhv etdin. Burada da hamısı mənə düzdür. Məndə də hamısı düzdür mənim. Amma məndə də hamısı düzdür. Məndə də hamısı düzdür mənim. Tamam. Değildi. İndi mən soruşanda hamı deyəcək ki, hamısı düzdür, amma bütün nəticələr harada bilinəcək uşaqlar? Gələn dərsə testləri verəndə. Nəsə, bir dənə ev tapşırığını verək, ondan sonra bunu bağlayaq bir dənə. Ondan sonra o sürprizimizi də elan eləyək və dərsi bağlayaq. Sabah görüşənə qədər deyəcək. İndi deməli, ilk öncə Classroom bilirsiniz ki, ixtiyarınızdadır. Baxın, Google Classroom. Burada biz bunu pin eləyə bilirikmi? Xeyr, pin eləyə bilmirik. Gözəl. O zaman video dərslərinin siyahısı buradadır. Keçək bu video dərslərinin siyahısına. Bir dəqiqə baxaq buradan. ISO. Deməli, uşaqlar, biz bu proqramla gedəcək. Yəni ki, unutmayın ki, buradakı mövzuları biz də buradakı ardıcılıqla işləyə edirik. Biz artıq 3-cü mövzunu da bitirmişik. Yəni, kimyəni ilk anlayışları 2. İndi bazar gününə sizə izləməyə bunu verirəm. Maddələr, maddələrin xassələri, qarışıqlar, ayrı məhsulları. Deyə bilərsiniz ki, müəllim, biz buna aid testdə işləmişik, haqlısız, düz deyirsiniz, amma oyun oynamamışıq. Ona görə də buna aid biz nəyəcəyik? Gələn dəfə də bazar günü. Bugün olduğu kimi çətin suallardan ibarət oyun oynayacaq. Deyə mən bunu da ev tapşırığı kimi qrupa atım. Müəllim, sualların heç bir səsin deyil ki. Salamlar. Orta məktəb şagirdləri üçün təşkil etdiyimiz sürətli kimya kursumuza... Nədənsə sürətli kimya kursu dayanmaq istəmir, nəysə. Copy video URL və gətdik bunu sizin sinifinizə. Yazdaq ki, ev tapşırığı. Da bilirsiniz də video ilə nə inəmək lazımdır, yazın mı? Qeyd götürürsünüz. Qeyd alamaq. Bəli, qeyd almaq, iki dəfə izləmək, ikinci dəfə də müəllimə sual. Bəli, sualları qeyd eləmək. Bu da ev tapşırığı. Abi, mənim sabah test atacaqsınız. Yo, test yoxdur. Sabah yenə videonun üzərində oyun oynayacaq. Oyunlar, bəli. Bir cək uşaqlarından bunu YouTube-dan çağırım da. O deyir ki, YouTube-dan ver videonu. Mənim. Bir cək uşaqlar. Mənim başqa tapşırığınız yoxsa çıxa bilərəm. Bir sual verə bilərəm. Bir cək uşaqlar. Bir cək uşaqlar. Bilirəm, tələsirsiniz. Amma... Mən də sizə sürprizim qaldı axı, elə şey olar. Deməli uşaqlar,
Keçək sürpriz məsələsinə. Deməli, bu bayaq sizə açıb göstərdiyim saytımız. Məqsədə uyğun şəkildə sizlə bizim bir yerdə işləməyimiz üçün. Yəni, bir yerdə işləməyimiz nə deməkdir? Misal üçün, burada fikir verirsinizmi? Baxın, məqalələr bölməsi var. İndi resursların parolunu verəcəm, girib ora baxarsınız. Orada çoxlu resurslar var. Sizlər də öz işlərinizi burada yerləşdirmək istəsəniz, yəni nəsə hazırlamışsınız, nəsə düzəltmişsiniz, burada yerləşdirmək istəsəniz, əgər işiniz də oradan da keyfiyyətli iş olsa, çünki bilirsiniz ki, bura təkcə biz baxmırıq da, yəni qıraqdan da baxırlar, keyfiyyətli iş olsa, siz də öz işlərinizi burada yerləşdirə bilərsiniz. Misal üçün, burada məqalələr bölməsində 9-cu siniflər bu dəqiqə məqalə yazırlar, 2-ci summativ üçün. Onlar da əgər özləri istəsələr, ən yaxşı məqalələri burada olacaq. Və burada bir də məqalələrin içərisində maraqlı mövzular var. Siz də girib bu məqalələri oxuyub tanış ola bilərsiniz. Hə, mən bir dəfə gəlmişdim, Arduino haqqında falan yazılmışlar. Bəli, bəli, doğru. Ona görə də ki, uşaqlar, sürprizimiz buydu. Yəni ki, istifadə eləyin, faydalanın. İnşallah bunun təqdimatını da eləyəcəm yaxın zamanda. Artıq 40 nəfər baxıb. Bu belə. Bunu demək istəyirdim. Başqa bir sözüm yoxdur. İndi kim ayrılmaq istəyirsə, ayrılsın. Mən bir dəqiqə zapsi də bitireyim. Hələlik deyək. Kimin əlavə sual varsa, onları eşidəcəm. Sağ olun, uşaqlar. Hələlik. Sağ olun. Hələlik. Sağ olun. Hələlik. Sağ olun.